Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Düşmən Kəlbəcər istiqamətindəki mövqelərimizi yenə atəşə tutdu. İyunun 11-də saat 13:45-dən başlayaraq Vardenis rayonunun yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki Ermənistan silahlı qüvvələri mövqelərindən Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan mütəmadi atəşə tutulub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və ya yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Bu fakt bir daha onu sübut edir ki, Ermənistan tərəfi seçki öncəsi qəsdən iki ölkənin dövlət sərhədi istiqamətində vəziyyəti gərginləşdirmək və hərbi təxribatlar törətmək siyasətini davam etdirir. Baş vermiş hadisəyə görə bütün məsuliyyət Ermənistan tərəfinin üzərinə düşür deyə Müdafiə Nazirliyindən bildirilir. Türkiye Prezidenti Recep Tayyip Erdoğan bugün yeni bir açıklama verib. Stat. İlham Əliyev qardaşımla Şuşada görüşərək iki ölkə arasında həyatəli müqavilə imzalayacaq. Statın sonu. O həmçinin əlavə edib ki, NATO samitində üzv olan ölkələr gördükləri və görəcəklər işləri müzakirə edəcəklər. Türkiye NATO'da ilk beşlikdə yer alan bir ölkədir. Türkiye ilə ABŞ arasındakı əlaqələri Joseph Biden'lə müzakirə etmə imkanımız olacaq. Bu görüşlərdən sonra Azərbaycana gedəcəyik. Səfər çərçivəsində Füzuliyə gedəcəyik. Daha sonra İlham Əliyev qardaşımla Şuşada görüşüb müqavilə imzalayacaq. Bu, Türkiyə-Azərbaycan arasında əhatəli müqavilə olacaq. Azərbaycandan sonra da Antalya'da Cənub-Şərqi Avropa ölkələri liderlərinin zirvə toplantısına qatılacaq. Bildirək ki, yaxın günlərdə Recep Tayyip Erdoğanın ailəsi ilə birlikdə Şuşaya səfəri gözlənilir. Azərbaycanda terror təxribat törədən 13 nəfərli erməni hərbi birləşməsinin cinayət işi üzrə məhkəmənin vaxtı məlum olub. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Gəniyevin icraatına verilmiş cinayət işi üzrə məhkəmənin hazırlıq iclasının vaxtı iyunun 21-nə təyin edilib. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən 13 dekabr 2020-ci il tarixində keçirilmiş antiterror əməliyyatı nəticəsində tərk silah edilmiş Ermənistan Respublikasının vətəndaşları olan silahlı dəstələrin üzvləri barədə DTX-nın İstintaq Baş İdarəsində başlanmış cinayət işi üzrə ibtidai istintaq yekunlaşıb. İstintaqın nəticəsində müəyyən edilib ki, cinayətkar silahlı birləşmələrin üzvləri 2020-ci ilin 26-27 noyabr tarixlərində Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə alanda keçməklə Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəli və digər ərazilərində döyüş mövqeləri tutaraq 13 dekabr 2020-ci il tarixədək olan müddət ərzində ölkə ərazisində yerləşən müəssisə, idarə, təşkilatlara, habelə ayrı-ayrı şəxslərə silahlı basqınlar etmiş, ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, Azərbaycan Respublikasının dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanına vurulması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Dəstə üzvləri cinayət Məcəlləsinin 214.2.1, 214.2.3-cü terrorçuluq qabaqcadan əlbir olan bir qrup şəxs mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə 228.3-cü mütəşəkkil dəstə tərəfindən qanunsuz olaraq silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, saxlama, daşıma və 279.2-ci qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların tərkibində müəssisələrə, idarələrə, təşkilatlara və ya ayrı-ayrı şəxslərə basqın etmə və 318.2-ci qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə ittiham olunublar.
Bakı Metropolitinin Qapalı Səhmdar Cəmiyyətinin stansiyaları Yunay ərzində hər gün sərnişindaşma fəaliyyəti göstərəcək. Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə metro sərnişinlər ay ərzində Metropolitindən rahat istifadə edəcəklər. Maçlar başa çatandan sonra gecə saat 2-yə qədər Metropolitin sərnişindaşma fəaliyyəti göstərəcək. Avropa Çempionatına akredit olunmuş şəxslər Bakı Metropolitindən gediş haqqı ödəmədən və müvafiq vəsiqəni təqdim edərək istifadə edə biləcəklər. Gücləndirilmiş iş rejimi qaydasında çalışan Metropolitində müvafiq rəhbər və mütəxəssis heyətindən ibarət operativ mərkəzlər fəaliyyət göstərəcək. Onların fəaliyyəti əsas qərargahdan idarə olunacaq. Müvafiq dövlət strukturları və yarışın təşkilat komitəsi ilə sıx əlaqəli şəkildə Bakı Olimpiya stadionunun yaxınlığında yerləşən Koroğlu stansiyasına giriş-çıxışın tənzimlənməsi təmin olunacaq. Tədbirlər planına uyğun olaraq ehtiyat qatarlar xəttə çıxarılmağa hazır olacaq. Koroğlu stansiyasında sərnişinlərin yönləndirilməsinə zərurət yaranarsa, səs ucaldanlardan istifadə ediləcək. Onların keçirildiyi günlərdə Metropolitinin 7 stansiyasında könüllülər fəaliyyət göstərəcək. Onlar üzərində Ask Me yazılmış xüsusi geyimlərdə olacaq və qonaqları məlumatlandıracaq, yaranan sualların cavablandırılmasını təmin etmək üçün metropolitençilərə dəstək verəcəklər. Ermənistan baş naziri Nikol Paşinyan, Ermənistan Xalq Partiyasının sədri Stepan Demirciyana prezident vəzifəsini verəcəyini vəd edib. Bu məlumatı Qrabaraq qəzeti yayıb. Paşinyanın Demirciyanın qarşısına yalnız onun oponentlərinə qoşulmamaq şərtini qoyduğu bildirilib. Paşinyanın Demirciyanı mülki müqavilə partiyasının seçki siyasına daxil etmək üçün ərazi sala bilmədiyi də iddia edilib. O, Demirciyanın radikal müxalifəti xüsusilə Robert Koçaryanı tənqid etməsini xahiş edib. Şayələr gəzir ki, Demirciyan əvvəlki seçkilərdə olduğu kimi Ermənistan Milli Konqresi Partiyasının siyasında yer almayacaq görünən odur ki, Demirciyan Terpetrasyanın yerinə Paşinyanın vədinə ciddi yanaşıb və prezident olmaq təklifini qəbul edib deyə qəzet məlumat verib. Robert Koçaryanın Ermənistan blokuna ermənilərin 24,1% səs verməyə hazırdır. Bu nəticə Gallup şirkətinin keçirdiyi sorğudan sonra ortaya çıxıb. Məlumata görə ondan sonrakı yerdə Nikol Paşinyanın Mülki Müqavilə Partiyası 23,8% səslə yer alıb. Növbəti yerlərdə Artur Vanisyanla Serk Sarkisyanın şərəf duyuran bloku 7,4%, Çiçəklənən Ermənistan Partiyası 3,7%, İşıqlı Ermənistan Partiyası 3,1%, Şirinyan Babacanyan bloku 2,5%, Aram Sarkisyanın Respublika bloku 2,3%, Milli Demokratiya Qütbü Partiyası 0,8% səslə qərarlaşıb. Respondentlərin 53,9% seçkidə iştirak etməyə hazır olduqlarını bildiriblər. 61,7% ölkədəki daxili siyasi vəziyyəti gərgin hesab edib. Sorğu iştirakçıları həmçinin siyasi və ictimai xadimlər də qiymətləndiriblər. Ən yüksək qiymət Ombudsman Arman Tatoyana 3,8 bal verilib. Sonrakı pillələrdən Nikol Paşinyan 2,5 bal, Robert Koçaryan 2,3, Armen Sarkisyan 2,3, Gagik Çarukyan 2,1, Serk Sarkisyan 1,8, Aram Sarkisyan 1,8, Odmon Markyan 1,8, Levon Terpetrasyan 1,6% balla qərarlaşıb. Ən aşağı göstəriciyə Artur Vanisyan sahib olub. Və sonda sabah olan hava proqnozunu sizə təqdim edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 16-21, gündüz 26-30, Bakıda gecə 18-20, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi əsəcək, arabir güclənəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə, Zuğulbada 21-22, Türkan, Hövsan, Sahil, Şıxda 22-23 dərəcə isti olacaq. İyunun 12-sində Azərbaycanın əksər rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcək, bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturunun gecə 17-22, gündüz 30-35, dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə isti olacağı proqnozlaşdırılır. Sinoptiklərin tibbi meteoroloji proqnozuna görə iyunun 12-sində Abşeron yarımadasında xəzri küləyinin arabir güclənəcəyi gözlənilir ki, bu da meteo həssas insanlar üçün nisbətən əlverişlidir.
Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.